Bizə dəstək üçün zəhmət olmasa videonu bəyənin ki, video hər kəsin qarşısına çıxsın və videonun yorum bölməsinə Qarabağ Azərbaycandır yazmağınızı unutmayın. Sentyabrın 12-sində gecə saatlarında Ermənistan Silahlı Qüvvələrinin bölmələri Azərbaycan-Ermənistan dövlət sərhədini daşkəsən Kəlbəcər və Laçın istiqamətlərində geniş miqyaslı təxribat törədib. Axar Az xəbər verir ki, bu barədə Müdafiə Nazirliyi məlumat yayıb. Ermənistan Silahlı Qüvvələrinin diversiya qrupları sutkanın qaranlıq vaxtında ərazinin dağlıq relifi və mövcud dərə boşluqlarını istifadə edərək müxtəlif istiqamətlərdə Azərbaycan ordusunun bölmələrinin mövqələri arasındakı əraziləri və təminat yollarının minalanmasını həyata keçirib. Bu əməllərin qarşısının dərhal alınması məqsədi ilə bölmələrimiz tərəfindən görülən təxirə salınmaz tədbirlər nəticəsində döyüş toqquşması baş verib. Ermənistan Silahlı Qüvvələrinin Basarkeçər, İstisu, Qarakilsə və Yoruz yaşayış məntiqələri istiqamətində yerləşən bölmələri tərəfindən Azərbaycan ordusunun daşkəsən Kəlbəcər və Laçın rayonları ərazisindəki bəzi mövqələri, sığınacaqlar və dayaq məntiqələri müxtəlif çaplı silahlar, o cümlədən mina atanlardan intensiv atəşə tutulub. Nəticədə şəxsi heyət arasında itkilər var, hərbi infrastruktura ziyan dəyib. Ermənistan Silahlı Qüvvələrinin təxribatının və ölkəmizin ərazisinə və suverenliyinə qarşı hərbi təhlükələrin qarşısının alınması hərbi qulluqçularımızın, o cümlədən Kəlbəcər və Laçın rayonları ərazisində infrastruktur işlərinə cəlb olunmuş mülki işçilərin təhlükəsizliyinin təmin edilməsi məqsədi ilə Azərbaycan ordusunun bu istiqamətdə dislokasiya olunan bölmələri tərəfindən qəti cavab tədbirləri görülür. Ermənistan Silahlı Qüvvələrinin atəş nöqtələrinin susdurulması və döyüş toqquşmasının miqyasının genişlənməsinin qarşısının alınması məqsədi ilə zəruri tədbirlər görülür. Təxribat əməliyyatlarına cəlb olunmuş Ermənistan Silahlı Qüvvələrinin canlı qüvvəsi və döyüş texnikası sırasında itkilər vardı. Ümumiyyətlə, son bir ay ərzində Ermənistan Silahlı Qüvvələrinin dövlət sərhədini Laçın, Daşkəsən və Kəlbəcər rayonları istiqamətində təxribatları Azərbaycan ordusunun həmin rayonların ərazisindəki mövqələrinin müxtəlif çaplı silahlardan atəşə tutulması halları intensiv və sistematik xarakter daşıyırdı. Eyni zamanda Ermənistan tərəfindən Azərbaycan sərhədləri boyunca hücum təyinatlı silahları, ağır artilleriya vasitələrini və şəxsi heyəti cəmləşdirməsi müşahidə olunmaqdaydı. Bütün bu faktlar bir daha ona dəlalət edirdi ki, Ermənistan geniş miqyaslı hərbi təxribata hazırlaşır. Ermənistan bu kimi əməlləri ilə eləcə də Azərbaycanın işğaldan azad edilmiş sərhədyanı rayonlarda həyata keçirdiyi iri miqyaslı mülki infrastruktur layihələrinin icrasını ləngitmək və Azərbaycan sərhədləri yaxınlığında gərginlik mühitini saxlamaq məqsədini güdür. Bir daha bəyan edirik ki, baş vermiş təxribat, qarşıdurma və itkilərə görə bütün məsuliyyət Ermənistanın hərbi siyasi rəhbərliyinin üzərinə düşür. Yaranmış vəziyyət barədə ictimaiyyətə əlavə məlumat veriləcək.